Avtobuslarda və metrolarda qiymətlərin artımı ilə bağlı olan suallarımıza Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu cavab verib. İzləyək. Tarif rəsmi qərarına görə Azərbaycanda metro və avtobusların gediş haqqı qalxdı. Sizcə indiki halda bu dəyişikliyə ehtiyac var mı? Əvvəl onu deyim ki, bazar iqtisadiyyatında qiymətlərin tənzimlənməsi mütləq gəlirlərin tənzimlənməsi ilə həyata keçirilməlidir. Dövlət istənilən halda istənilən xidmətin qiymətini qaldıra bilər, ancaq bu şərtlə ki, vətəndaşların həyat səviyyəsi aşağı düşməmək üçün minimum əmək haqqında buna uyğun qaldırmalıdır. Baxın, elə olur ki, bəzən minimum əmək haqqı 5 manat, 6 manat qalxır, amma vətəndaşları tutaq ki, digər xidmət sahələrində elə qiymətləri qaldırırlar ki, bu vətəndaşların yoxsullaşmasına, varyoqdan çıxmasına səbəb olur. Əslində baxsa, Azərbaycan iqtisadının apardığı siyasi, iqtisadi siyasət uğursuz, iflasə uğramışdı. Bu iqtisadiyyatın bütün uğursuzluqlarını hakimiyyət bu yolla cərmələri artırmaq, qiymətləri artırmaq, xidmət sahələrində olan tutaq ki, qiymətləri artırmaqla sadə vətəndaşların üzərinə yıxır. Yəni, hakimiyyət həm özü bir tərəfdən yaratma siyasəti var, həm də xalqı öz yaratma siyasətinin girovuna çevirir bu yolla. Əgər minimum əmək haqqı qalxmırsa, vətəndaşların belə deyə, həyat səviyyəsi yüksəlmirsə, qiymətlərin qaldırılması xalqı var yoxdan çıxartmaqdır. Əvvəlki vaxtlarda devalvasiya olan vaxtlar və digər belə bu cür dəyişikliklər adətən 6 bazar günləri olurdu, amma son vaxtlarki dəyişikliklər iş vaxtı bitəndən sonra əslən gecə saatlərində olur. Sizcə bununla nəyə başlayırsınız? Bütün dünyada istər qiymətlərin qaldırılması, istər devalvasiya, bu hadisələrdən xeyli əvvəl ictimai müzakirə çıxarılır, ölkəyə məlumat verilir, xalqa məlumat verilir. Qazaxıstan nümunəsini deyim, mən bunu prezident seçkilərində dedim. Sultan Nazarbayev Qazaq pulunun devalvasiyasından qabaq göstəriş vermir ki, bütün Qazaqlar pullarını xarici valyutalara keçirsinlər. Çünki milli valyuta devalvasiya olacaq. Azərbaycanda axşam Milli Bankın direktoru deyir ki, heç bir devalvasiya olmayacaq, gecə Azərbaycan manatı 70% ucuzlaşır və beləliklə vətəndaşlar milyardlarla dollar ziyan dəyir. Yəni, bunun özü bu gecə vaxtı bu əməliyyatların aparılması, məsələn, bizə dəqiq məlum var ki, bu devalvasiya olandan sonra təzədən kursu dəyişdirdilər gecə yarısı 3-dən 4 arasında və həmin vaxtda məlum oldu ki, kimlərsə 600 milyon nə qədər pul dəyişdirib. İstəyirsiniz, bir sual verin, gecə saat 3-də vətəndaş haradan bilir ki, və bank necə bunu yendirə bilər ki, bankın fəaliyyəti saat 4-də başa çatır. Gecə saat 4-də Milli Bankın idarə heyəti nə üçün işləyirdi, nə üçün sadəcə olaraq dövlət büdcəsindən pulu oğurlamağın yollarından biri də milli valyuta üzərində əməliyyatlardır. Qiymətini qaldırarsan, aşağı sararsan, miqdarını artırarsan, azaldarsan, milyardlarla pul qazanarsan. Yəni, Azərbaycanda bir belə deyək də, dövlət büdcəsindən ayrılmalar korrupsiya yolundan çıxır. Bir də Azərbaycan manatı valyutası üzərində əməliyyatlar yolundan milyardlarla dollar korrupsiya yolunda pul sahələrində. Bəs qarşıdakı aylarda sizcə digər sahələrdə qiymət artımı qeydə alınır mı? Bütün sahələrdə qiymət artımı davam eləyəcək. Ona görə ki, Azərbaycanda demək olar ki, düzgün iqtisadi siyasət aparılmır. Azərbaycanda iqtisadi inkişaf yoxdur. Ölkədə büdcənin doldurulmasının yeganə yolu dediyim kimi bu cərmələrdir, gəlirlərdir, vergilərdir. Başqa tutaq ki, diqqətlə fikir versəz, neft fondundan gələn gəlirlərdir. İş yerləri yox, istehsal sahələri yox, vətəndaşların da fiziki şəxslərin üçün hüquq şəxslərinə vergi vermək imkanları yoxdur. Yəni iş olmayandan sonra vergi verə bilməz. Ona görə də hökumət bu cürə qiymətləri süni qaldırmaqla, cərmələri artırmaqla dövlət büdcəsini doldurmaq məqsədi güdür. Bu isə Azərbaycandakı vəziyyəti biraz da ağırlaşdırır. Çünki vətəndaş nə qədər iqtisadi cəhətdən güclü olsa, ölkə iqtisadi bir o qədər güclü olsa, siz vətəndaşı varyoqdan çıxardırsınızsa, deməli dolasiyonu ölkənin iqtisadiyyatını çökdürürsünüz. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah eyni saatda, eyni vaxtda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.